Böyle salam yaz ben görüm. Yazdım. Ana nasıl okudu? Ha ile bilmeyin ki neyse. Üzürlü sayın dostlar. Ben oruç tutmuram. Oruç tutanların Allah orucun kabul eylesin. Amin, amin. Namazınız kabul olsun. Ruziniz bol olsun. Allah kaderim versin. Allah ne hoşbakt eylesin. Arzularınıza yetiştirsin. Ha gördüm Şakir yazdım. Değilen bu defa ki de canlı doğru tam belalı sen. Ha, ev yoktu zaten ev niye? Onu da Yaşar'ın önünde ben bu canlıdan sonra. Ben isteyirdim ki Yaşar'la biz Rusça Rus danışalım. dilinde. Çünkü doğrudan da bazı dostlarımız var. Azerbaycan dilini bilirler ama serbest danışabilmirler. Değiller ki Rusça da danışın. Çünkü onlar yanırlar. Değiller ki biz aktif iştirak ederiz Azerbaycan hayatında. Ruska yazış ne olduklarına bakma. Diğer ele Rus dilliler var ki hiç ele bir ki Azerbaycan'da yaşamırlar. Hiç ele bir ki Azerbaycan'la alakaları yoktu. Ona göre de diğer işte bu na Ruskam yazı ki abraşatsak lüdem işte hani panimali işte происходит в Azerbaycan. Ele şeyler diğer bilmirler ki adam yanır tökülür ki bu adam nece Azerbaycan'da yaşıyor? Yok, ümumiyyətlə orta lazım da tək ümumi Rus yazısına dilində olan Azərbaycanlılar üçün də yox, ümumi. Yəni tək necə konfranslarda gəlib ingilis dilində ya da fərqli dildə danışdığım üçün Rus Also. dilində də lazım ki, başqa-başqa ölkələrdə yaşayan Rusların özü, Qazaxıstan, Tatarstan, Tacikistan və başqa millətlərin özü də bilsin ki, Azərbaycanda nələr baş verir. Ona görə əhəmiyyəti düz Ona eləyirsiniz. göre ben de dedim ki Yaşar'la biz danıştık ki haftada bir defa ya haftada iki haftada bir defa ya 10 günde ya haftada 2 defa çıkak Yaşar'la yarım saat Rusça danışalım. Çünkü benim izleyicilerimin çok sayı deyir ki Orduhan biz bilirik ki sen Rusça yaxşı danıştın. Ben İngilizce danışanlarla da çıkarım. İngiliz dili bilenler varsa Bəli. benim Hollanda'da başka İrlanda'da dostlarım var Amerika'da derler ki İngilizce de danış. Biz de bilek deyir. Tercümen deyir şeyden videodan tercüme eləmək yaxın çətin olur. Bəli, lazım da Ona hakikaten. göre de ben istəyirəm Yaşar'ın çıxan Yaşar Ruska yazış nedir bilirsiniz da Azerbaycan dilinde qəşəng bilir, Rus dilinde ama Ruska yazış nedir? Mənim de tanıdığım bir adamdı. Hörmət etdiyim bir adamdı. Sen de Yaşar'ı tanıyırsan. Bəli, Dedim bəli, ki bəli. çıxaq Rus dilinde danışaq. İndi bugün alınmadı. İndi bundan sonra mən deyən görüm bir dənə də qırmızı gəlib. Yok, Yaşar değil. Ha, yani burada ne pislik. Çokları yazır ki öz dilimizde, seherden akşama çıkan öz dilimizde danışırız da Rus dilinde danışanda biz ne dili bilirsen bil, hansı dili bilirsen bil. Bir dilde danışmak bu söğüş değil, bu tehkir değil. O dile hürmetle alakası yoktu. Sadece sen özüne hürmet edirsen ve cemaate gösterirsen ki senin bildiğin dilde ben seninle münasebet kurabilirim. Sana neyse izah edebilirim o dilde. Bəli. Bu bizim plusumuzdu ki biz tolerant yanaşırıq, biz demokratik, biz azad insanlarıq ve her hansı bir dili bilip benim ana dilimi bilmeyen insana dünyada 8 milyar 9 milyar ehali var. Bunun hamısı mecbur değil ki senin dilinde danışa. Ama bizim ülkemizde baş verenleri bilseler, bundan agah olsalar bu bizim plusumuzdu. Ve biz plakatı alıp elimizde bütün meydanlarda gösterir ki Azerbaycan'da diktatura var. Body language değiller. Okey, hamının dilinde danışabilmeseydi ama bildiğimiz dillerde Holland dilidir, Palyak dilidir, Rus dilidir, İspan dilidir, Türkiye Türkçesidir, Azerbaycancadır. Bunun hamısında biz çalışmalıyız, anladık, izah edeyim ne baş verir Azerbaycan'da. Bak sen danış Akit. Bu Azerbaycan'da buna yine ne endravali işler baş verir. deyirəm bu din məsələsi ilə Orxan dediyin narazılıqların hamısının birinci Xarici İşlər Naziri Elmar Məmmədyarova demək lazımdır. Çünki Azərbaycan dilində normalca danışmır. Birinci onu öyrətmək lazımdır ki Azərbaycan dilini bilmir ama xaricdə Azərbaycanı necə təmsil eləyir. Hansı dili bilir ki güya o? Hansı Ya dilde normal danışabilir ki? Bedbext adamdı o. U üstüne de atı dağılır. İlham Aliyev ya onu meymun kimi oynadır elədi. elinde. Yine İlham Kuşluyum. Ne sohbetti Şakir eşitmedin. Bugün yine tuttu asa astı kese kesti. Onun Ne yalan diyorsun? danışmadığı, səhv danışmadığı günü var ki, 27 ildə öyrəşmişik də. Yəni düz də danışsa belə bizə səhv kimi gəlir. Vallahi da. Yok ki bu kadar yani bu Azerbaycanlıları doluyup bu niye belirliyor? Yani doğrudan da özünde bu neyse bir güç hissedir daha ki bu
istədiyi nedir də ölkədə? Orta iqtisadiyyat Azərbaycanda bu dəqiqə koronavirusa görə bərbat durumdadır. Ona görə başlayıb bir-bir özünə təhlükə saydığı klanlara qarşı bir-bir bugün bir şəkil Bədbəxt paylaşmışlar. Bədbəxt icra başçısı klandır. Onlar çəvirtkədirlər, onlar tarakandırlar. Klan Ramizdir, klan Adil Əliyev, Məhərrəm Əliyev qardaşlarıdır. Klan Kamaləddindir, dədəsi Heydərovlar sülaləsidir. Klan Vilayət Eyvazov, Ramil Usubov. Klan bunlardır. Yoxsa Hafiz Hacıyev, William Hacıyev bunlar klandırlar. Bunlar elə belə İlham Əliyevin Onlar qardaşlarıdırlar. Samaz Maniyyət. bu icra başçıları ya da kiçik məmurlar bilirsən nədir ortadan? Klanların ön cəbhədə olanlarıdır. Onlar da tutuzdurmaqla klanın başında oturan Ramizə, Kəmaləddinə göz dağ verici. Yəni işimizdən xəbərin var. Ayıq olun. Yavaş-yavaş gəlirik. Bu o deməkdir. Yavaş-yavaş hədə qorxu gəlir. Yəni çünki Vallahi. bilirsən necədir ortadan? Necə ki Azərbaycan xalqının içində parçalanma olduğu kimi, yəni bu iqtisadiyyatın böhranının bu zamanında hakimiyyətin içində də parçalanma var, ixtişaş var və bunu da yatırtmağın üsulu İlham Əliyev bunu da görür və bu tutulmaları elə gözdağı verməklə yanaşı Mehriban Əliyevanın klanına yol atır Danış, yavaş-yavaş. mən istəyirəm yaxından şeyləri oxuyum. Günəş bu tərəfdən işıq düşür, bütün şeyləri oxuya bilmirəm. Bilirsən də sən Şakir. Bəli, bəli. Ha. Sən danış. Oyundur sadəcə. Qısaca onu deyək ki, dostlar, oyundur. Yəni, heç bir korrupsiyaya qarşı mübarizədən söz gedə bilməz. Bir dövlətin başında oturan Novruz bayramına çıxıb müxalifəti 5-ci kolon adlandırır. Tarixin zibilliklərinə qərq olmuş insan adlandırır. Və bugün onun, yəni bir həftə bundan öncə Kamran Əliyevlə, yeni baş prokuror Kamran Əliyevlə danışdığı korrupsiyadan danışır ki, Azərbaycanda heç kim siyasi düşüncəsinə görə, görüşünə görə təzyiqə məruz qalmamalıdır, qala bilməz və korrupsiyadan danışır və içəridə olan 200-150-yə yaxın siyasi məhbusun hamısı da ölkədə olan qanunsuzluqları, Rövnək korrupsiyanı. yaddan çıxdı bir dostumuz yazıb. Gəl, Rövnək yaddan çıxandı, o dongilidir, o heç. Rövnək İlham ilə birdir, ha? Onların kasası birdilər. Hələ ki, Rövnək qazanır İlham üçün. Sıradan çıxan bir qırıq bu tərəfə çıxan kimi başın əzəcək də. Biz bunu çatdırmaq istəyirik ki, sonra deyirlər ki, yox, İlham yaxşıdır, ətrafı pisdir. Bax, fikir verin, son bir ildə nə qədər nazir çıxardıb, nazir yeri dəyişdirib. Bunun sözünün qabağında bir adam bir söz deyə bilir. Onu deyə deyə axırda o, İlham Əliyev bu necə deyim mən mövqeyə keçdi ki, ətrafında olanlar bir-bir başlayır dənləməyə ki, yəni beyninə yedirdik ki, İlham Əliyev sən yaxşısan, ətrafındakılar biz indi başlayıb ətrafındakıların ovuna. Ətrafındakıların ovuna da başa düşürsən bu nə qədər təmiz deyə bilərsən? Sən bu çirkabın içindəsən. Sən özündən başlamalısan. Özündən də başlamaq artıq gecdir, Şakir. Bu neyi niyə bilər? Bu adam çirkabın içindədir. Hər hansı bir klana əl vursa, klan deyirə, səni adam eləyən bizik, oğurladıqlarının da 90%-ını İlhama veriblər. Bir şey yəni, bu deyim, nə etmək istəyir? Bunu anlamaq olmur. Bir şey deyim ki, ortadan, əslində qalanda heç vaxt gec deyil, amma İlham Əliyev bu addımı heç vaxt atmaz. Heç vaxt, mən inanmıram ki, ata. Çünki dediyin kimi onun xəmiri elə yoğurub ki, korrupsiya ilə, diktatorluqla, onun gözün elə bu neftin pulları, xalqın pulları, haqqı onun gözünə elə doyurub ki, heç vaxt geriyə addım atmaz. Ya da heç vaxt xalqın mənafeyini, rifahını düzəldən şəkildə heç bir vaxt addım atmaz. Yenə deyirəm, özü çıxıb korrupsiyadan danışır, amma 150-yə yaxın siyasi məhbus hamısı korrupsiyanın əleyhinə olduğu üçün həbsdədir bu dəqiqə. Yəni, bu adam özünün fikirləri ilə uzlaşmır milyonların qarşısında. Yəni, bunu deyir, mən bunun qarşısındayım, amma 150 siyasi məhbus bu dəqiqə həbsdədir. Yəni bu insan sadəcə bunun həyatı, ya bacardığı qədər diktatorluq kürsüsündə, kreslosunda qalmaqdır. Yəni inanmıram ki, bu adam heç Azərbaycanın necə deyim, azadlığı uğrunda, Azərbaycan xalqının rifahı uğrunda geri addım atar, onu düzəltmək etməyibsə, üçün. Bunda o kapasitə yoxdur, Şakir. Onun içində, onun beynində, onun insanlığında kiməsə yardım etmək, vətən sevgisi ya dövlət doğurdu, doğru dövlət başçısı olmaq tərbiyəsi yoxdur. Bu adamı doğulduqdan bunda yoxdur bu şey. Bunu sən Əli İnsanov neçə dəfə çıxıb deyib ki, İlham Əliyevi mən eləmişəm prezident. Yəni bu adamın müqavva kimi atasını öldürüblər Heydər Əliyevi. Vaxt gəlib çatıb. Və mənə çatan məlumata görə Mehriban Əliyeva ilə Əli İnsanov
gruplar bunu. İlhamı hakimiyete getirmek için, ilhamı oynatmak için, idare etmek için ilhamın etrafındaki klanlar da birleştiler. Ali İnsanov'u vurdular. Ama Mehriban Aliyeva zehirleyip Heydər Aliyev'i. Ya Çünkü 10 milyon əhaliyə eləyən əlbəttə ki, kırıklığı elbette, gəlmək üçün hər şey eləyər. elbette. Yani bu İlham Aliyev bugün heç nə edə bilməz. Çünkü bu adam özü korrupsiyanın kırdeğine kadar içindedir, oğurlukların içindedir. Azerbaycan'ın malına kem bakıp Qarabağ'ı satmakta atasıyla birlikte bunun eli var. Mehriban Aliyeva'nın eli var. İndi bunu mügavva kimi getirdiler, yani mariyonet kimi getirip oturttular orada. Ama İlham Aliyev korrupsiya yoluyla, insanları korkutmak yoluyla öz kirlerlerini, Akif Çovdarov kimilerine pullardan basarak insanları terör ederek hakimiyeti kurabildi. Terör hakimiyetini. Başa düşsün, grup bu terör hakimiyetini. Sen fikir ver ki derler ki İlham Aliyev böyle İlham Aliyev. İlham Aliyev Ramiz'i istedi kardeş. Dediler ki Ramiz devleti idare ediyor. İstedi çıkarttı. Ramil Yusupov'u dediler çıkarttı. Eldar Mahmudov'u tuttu başına ne oynaştı bilmeyi olmuyor. O Nəqliyyat Naziri Ziya Məmmədovu istədiyi Ziya kimi elədi. Akif Çovdarov qardaş bunun killeriydi, elədi. Bircə qalır ki, bu sıradan çıxartdığı məmurları içəri basmır. Niyə içəri basmır? Çünki onların ətrafları, o klanlar çox güclüdür. İlham Əliyev nə qədər güclü terror hökuməti yaratsa da, həmin o teröristler bunlardılar. Bunlardan istifade edip Ramil'den, Eldar Mahmudov'dan, Kemalettin'le. Kemalettin Heydarov'u vurabilmez. Çünkü bunun elinde o kadar gücü var ki Adil Aliyev, Muharrem Aliyev kardeşleri. Sonra Vilayet Eyvazov. Bu klanlar hamısı bunun o kurduğu hakimiyete tehlikediler. Ve İlham Aliyev bugün yalandan fırıldak kurmasın. İlham Aliyev maksimum özünde cüret tapıp, o loru dilde desek kişilik tapıp istifa vermelidir ve açık şekilde ailesini de özünü de hakimiyetten aralamalıdır ve açık demelidir ki ne edebilirsiniz mene edin. Tutsunlar, assınlar, kessinler. Onda cemaat görecek ki İlham Aliyev artık bacarmadı ve mariyonet kimi bunu 17-18 ilde elde oynadılar. Neçe ildi? 2003'ten bugüne kadar 17 değil. 18 yıl. 18. ile geçecek. Oynadılar. Bu açık halka artık açık elan olar ki o nece demirler tırnak arası İlham Aliyev yakışıdı etrafı pisti ha. Değilleri. Onda da hamı görür ki ha İlham Aliyev'i Ali İnsanov kimi mafyoz getirip hakimiyete indi de bacarmadı hakimiyeti elde saklamayı. Çünkü quldurluq etdi, ne bileyim satkınlık etdi, dağıttı pulu malı Səslər da. qatışdı deyə. Ha. İndi necə? Səslər qatışdı deyirəm. Mən səni yaxşı eşidirəm. Arxadan səs gəlir. Sənin səsin elə. Ne bileyim bu? Bakalım görək. Vururlar da satelitten bizi vururlar. Sən İndi zəhmət elə. yaxşıdır. İndi Yox, yox. yaxşıdır. İməni sənin başda danışdığın danışıqlar gəlir. Neyse karışıktı da yakın ki çok insan şey elədi. Bir dakika ben bu davetleri bağlayayım onda. Bağladım. İndi necədir? Dostlarına yazırlar görək. 10 saniye bundan qabaq danışdığımız danışıqlar bizi izləyir. Arxamız, yəni mən eşidirəm indi. Dostlar da eyleşidirlər. Dostlar bir şey yazın görək necə eşidirsiniz Şakiri, məni. Ha. Mende koment yeri düzeldi. Elmar. Yaxşıdır yazırlar Şakir. Yaşar yazır normaldır. Yakin senin mikrofonunda neyse problemin var kardeşim azizim. Yaşar Bayramov'da. Yaşar seninle çıkabilmedi ama hazırlar çıkacağım. Ramin Guliyev de yazır yaxşıdır.
İndi de Rahmin görürüz gette. Guliyev yazır ki, Mübariz Mensimov. Ne danışaq Ramin kardeşim? Mübarizden ne danışaq? Ne deyək mübariz hakkında? Ha? Bak sen özün yaz, çıx canlı yayım elə ya da ki jurnalistlere bir haber ver ki Mübariz Mensimov hakkında danışın. Ne danışaq biz Mübariz Mensimov hakkında? Yani, Mübariz Mensimov'u Türkiye'de tutuplar. Mübariz Mensimov iş adamıydı. Ha, siyasetle meşgul olmurdu. Biznesmen idi. Xeyriyyəçiliyle de meşgul olurdu Azerbaycanlılara. Xeyriye işi de görürdü. Bugün de Erdoğan hükümeti ya ne bileyim o Türkiye'nin adaletli ya adaletsiz hakimiyeti Mübariz Mensimov'u FETÖ'cü diye tutuplar. Vergiden pul yayındırma diye tutuplar. Ne tutuplar? Ben Mübariz Mensimov'un işiyle hukukşünas değilim ahı meşgul olan. Ben siyasi faalım. Azerbaycanımızın quldurlar elinde olduğu hakta halkımızla danışıram. Ha. Yani bu kadar. Ben deyim ne olsun? Ben elbette diyeceğim ki Mübariz Mensimov'a azatlık. Bizim demeyimizin. Mübariz Mensimov'un 3-4 milyar pulu var. Mübariz Mensimov bugün New York'tan, Washington'dan, Brüssel'den, Cenevre'den özüne vekil tutabilir. Aylığında onların 100 bin verebilir. Demek ki vekillik söhbet gitmiyor. Mübariz Mensimov'un o kadar pulu var ki bu saati Brüssel'de belki 200 bin adam miting teşkil ederler. Mübariz Mensimov'a azatlık. O 200 binin de hamısının heresine 100 maattan pul paylayar. Haftalarla orada yatarlar. Yani biraz gerek ciddi olak da yani. Biraz ciddi olak dostlar. Bir şey bir fikirleşen de geçen fikirleşin. Ha. Mübariz Mensumov Tofiq Yaqublu değil ah. Cibinde 5 kuruşu olmaya ki biz deyək ki bu siyasi məhbusdur. Tofiq Yaqublu kimi meydanlarda hakimiyyət tərəfindən döyülür. Tofiq Yaqubluya azadlıq. Mübariz Mensumov biznesmendir, xeyriyyəçidir. Vəkilə verməyə pulu var, miting təşkil etməyə pulu var. Yani özü olmasa da onun 10-15 tane muavini var. Bank hesapları var, gəmiləri var. Yani biraz ciddi olaq, əziz qardaşım. Yani ben belə olmur, elə durmadan nə olsun? Bir şey, bir hərəkəti biz edəndə bizim qarşımızda duran İlham Əliyev var. Və onun sülaləsi var. Onların Heydər Əliyevin qurduğu Heydərizm sistemi var. Mübariz Mənsimov kimi biznesmenimiz Azərbaycanda niyə biznesmen olmurdu ki? Getdi Türkiyədə oldu, milyarder oldu Türkiyədə. Yenə bu qansızların, bu diktaturanın, Heydər Əliyevin qurduğu bu diktatura sisteminin, rejiminin sayesinde kaçır cemaat Azərbaycanlılar. Ne kadar harici ülkelerde uğur kazanmış Azərbaycanlılarım var. Azerbaycanlılarımız var. Rusya'da, Avrupa'da, Amerika'da, Türkiye'de uğur kazanırlar. Biznes sahesinde, elmi sahede, her bir sahede uğur kazanırız Azerbaycan'dan kenarda. Siz fikir verin ki Rusya sərhədlərində artık Azerbaycanlılar avtobus duracağını, astanovkanı, yorgan döşeği atıp yerde yatıp orada gece naçlek düzeldirler. Geceliyirlər. Sporcallara yığışıblar, onu Azerbaycan hakimiyyəti getirmir eve. Halbuki onlar Rusya'da pul kazanıp Azerbaycan'a getirirdiler. Başa düşürsünüz azizlerim. Mübariz Mensumov Azerbaycan'dan kaçan Azerbaycanlılara, aç tələbələrə ne kadar kömək edirdi? Ben Mübariz Mensumov kardeşimizin yerine olsaydım, o milyardlar vardı ha. Onu sərf ederdik bu rejimin devrilmesine. Ve Mübariz Mensumov'un da boynundan yük az olardı. Serbest biznesiyle meşgul olardı. Bir xeyriyə cəmiyyəti yanında açardı. Hiç özünün de haberi olmadan o kazandığı milyardlardan her ay o xeyriyə cəmiyyətinə pul ayırırlardı. Ve o pullarda doğrudan da kasıp insanlara ne bileyim her hansı bir dara düşmüş tesadüfen ameliyata ihtiyacı olan insanlara harçlanırdı. Bu kadar da yani belaların içinde olmazdık biz. Başa düşürsünüz mü? Qadanızı alın. Bu vəziyyət belə deyil. Hayküy deyil. Urra deyil. Mən özüm emosional adamım. Hayküy sevən adamım. Amma yeri var her şeyin. Her şeyin yeri var. Əzizlərim.
Mübariz Mənsimovun milyardları var. Neçə gəmisi var. Orduxanın ya nə bilim Həsənin, Hüsənin, Küsənin, Əlinin, Vəlinin mübarizə azadlıq deyib hayküy eləməyi ilə deyil. Özü də mübariz çıxdı dedi ki, bizim prezidentimizin əvəz edicisi yoxdur. Həmin bak bu İlham Əliyev haqqında. Qardaşım yazdı da, məktub yazdı türmədən. Onu da hamımız oxuduq. İlham Əliyevin heç kim, mən de İlham Əliyev mənim vətənimin, mənim düşmənimdir. Dedi ki, İlham Əliyevi dən azadlıq istəməsinlər mənə heç kim. Rövnaq Abdullayev ilə İlham Əliyevin kankasıdır, can qardaşıdır, bankiridir, pul kasasıdır, mübarizin konflikti var. İlham Əliyev de Rövnaq ilə bir yerdədir. Mübariz Mənsumov qardaşımız da çıxıb deyir ki, yazır ki, İlham Əliyev əvəz edilməz prezidentdir, onun yerini heç kim tuta bilməz. Mən Heydər Əliyevin əskəriyəm. Mən de əminəm ki, Azərbaycanın birinci nömrəli düşmənləri Heydər Əliyevdən İlham Əliyevdir və bugün Mehriban Əliyevadır. Mən indi kimdən istəyim? Erdoğan da İlham Əliyevin qardaşıdır. Dostdular. Böyük qardaş, kiçik qardaş oynayırlar. Mübariz Mənsumov qardaşımız da Türkiyədə tutulub. 100% Erdoğan'ın bundan haberi var. Çünkü Türkiye'de ne kadar mübariz kimi milyarder var. O küçede bir aktivist değil ki tutalar Erdoğan'ın haberi olmuyor. Erdoğan'ın oğluyla gemi şirketleri işledi Mübariz Mənsumov. İndi ben kimden isteyeyim Mübariz Mənsumov'a azatlığı? Size kurban olum. Ben, siz deyin ben de isteyeyim. Kimden isteyeyim? Ben istediğim adamlar, ben mübarizə apardığım adamlar Mübariz Mənsumov mektup yazır ki bunlarla işiniz olmasın. Ben mən kimden isteyeyim? Rövnaq eşler, Rövnaq donqlidir, alçaktır, şerefsizdir. Ama İlham Əliyevinden axı bir iş görürler bunlar. Sokarın başında durur, milyardları o getirir İlham Əliyev'e. Ne olsun indi biz eşek dura dura palanı ha döyük ki, Rövnaq pisdir. Rövnaq'ın ne duxu çatır ki, İlham Erdoğan'ın icazəsi olmadan mübarizi tutdura. Biraz gəlin bu hayatta real düşünün. Belki ben səhv deyirəm. Şakir, bir de dəvət edeyim daha seni. Yoxdur Şakir. Yani kardeşlerim, bacılarım, benim mübarizem, müqəddəs mübarizem, ədalət haqq üçündür. Hər hansı bir şəxs ədalətə, haqqa qarşı olarsa, atam olsa, anam olsa, bacım, kardeşim olsa, öz övladım olsa belə, yani bu, mən ölərəm, haqqı, ədaləti dəyişmərəm. Mənim gözümün qabağında İlham Əliyev de, Heydər Əliyev de cinayətkardılar. Mehriban Əliyeva da bugün cinayətkardır. Mübariz Mənsumov qardaşımız məktub yazır ki, işiniz yoxdur İlham Əliyevlə. Ondan azadlıq istəməyin mənə. Mən kimdən istəyim? Ha Şakir Mübariz Mənsumov azadlığı. Erdoğan'a dəyin. Təbdən Orxan ilə. Ha, eşidirəm, qəşəng. Mübariz Mənsumovun azadlığı üçün Erdoğan'a dəyməyək. İlhama dəyməyək. Heydərə dəyməyək, Mehribana dəyməyək. Kimdən istəyək? Rövnaq Donqlidən istəyək azadlığı. Rövnaq kimdir? Orkan bir sen ne dedi? Yani yok, ben istedim ki Şakir bir dakika özür istedim. Sen de buna tokun bu temuya. Bir defelik bu insanlar dostlarımız bizi anlasın ki biz hak adalet için mübariz aparırız. Ve bugün İlham, Mehriban, ne bileyim Heyder de bizim. Ama mübariz kardeşimiz çıkıp diyor ki bunlara el vurmuyor. Şimdi biz neyi niye? Bu durmadan dostlar yazırlar. Yani belə deyək de Orkan, yani bu her YouTube'da canlıya çıxanda, ya Facebook'da, ya Instagram üzerinde canlıya çıxanda, yani bu suallar çok olur. Yani artık həqiqətən de, indi mən özüm qoşulmamışdan qabaq da gördüm danışıqda, yani həqiqətən de artık çok artık suallar olur. Çürütsüz yani, olur Şakir, çürütsüz. Yani onu deyirəm ki, dostlar, biz o demək deyir ki, mübarizə dəstək olmadı. Mübarizə Mənsumovun tutulduğunu sabah bir günü Orduxanla mən, Yaşar da var idi Orduxan. Bəli. Yaşa, üçümüz Amsterdam'ın dam meydanında miting elədi ki, bəli, bunun tutulması siyasidir. Necə siyasidir ki, bunların, yəni Sokar'ından bunun öz parmağı şirkətinin arasında məhkəmə prosesi var. Burada pul söhbəti olduğuna görədir. Yəni, ona görə deyir ki, bu adama azadlıq bunun haqqıdır, siyasi həbs olun və bundan artıq nə edə bilərik? Bu bir, ikincisi də buna qalanda ki, vaxtilə biz qayıdıb deyəndə ki,
İndi nəyə gətirəm? Biz qalib, yəni Rəcəb Tayyib Erdoğan diktatordur, İlham Əliyevin böyük qardaşıdır. Yəni bizə Orxan deyirdilər ki, yəni bir dənə diktator sözünü öyrənmişsiniz, qarşınıza çıxana diktator deyirsiniz. İndi onu bizə deyənlər, tamam biz səhv olduq da sizə görə. İndi gedin o bizə deyənlər kim ki deyirdi, Rəcəb Tayyib bizim qardaşımızdır, Türk milləti bizim qardaşımızdır. Türkiyənin başında duran hansısa bir insan şəxs, o pis ola bilər. O mənim qardaşım da, ya da mən özüm onu necə deyim, prezident kimi, ölkə başçısı kimi necə İlhamı saymıramsa, onu da saymıram. İndi kim ki deyir deyə, yəni diktator sözünü öyrənmişsiniz, hamıya onu deyirsiniz. O sözü bizə qınaq obyektinə çevirənlər. İndi gedin, biz vaxtilə biz öz necə deyək, misiya kimi baxmayaq, amma öz misiyamızı yerinə yetiririk. İndi siz gedin mübariz məsib olmaq, azadlığın tələb edəm. Və necə ki, biz həmişə deyirdik ki, vətəndaş vətəndaşa kömək eləməli deyil. Vətəndaş vətəndaşdan çörək yeməli deyil. Vətəndaş hansısa biznesmenindən çörək yeməli deyil. Bunu deyəndə bizə deyirdiniz ki, oturmuşsunuz Avropada, oturmuşsunuz Azərbaycanda, Bakıdan eləyənin qabağına daş qoyursunuz. Bunun məqsəd o demək, biz onu deyirdik ki, vətəndaş vətəndaşdan çörək yeməməlidir. İndi çünki mübariz mənsubun Allah canını sağ eləsin ki, kasıba kömək olub, xəstəyə kömək olub, bu, Türkiyədə burs olmayanlara, oxumaq təhsili pulu olanlar kömək eləyib. İndi o vətəndaşlardan mən bir Azərbaycanlı kimi. Onlar birinci onların borcudur. Çünki mübariz mənsubun onlara kömək olur. İkincisi bir vətəndaş kimi deyirəm ki, necə sizə kömək olur? İndi mübariz mənsubun arxasında durur. İlham Əliyevdən azadlığın istəyir, Rəcəb Tayyibdən azadlığın istəyir. Mən mübariz mənsubun yəni dəstəyəm, azadlığın tələb edirəm, amma əlimizdən başqa heç nə gəlmir. Orxan dediyi kimi, bu adam öz advokatları vasitəsilə məktub yazdı ki, mən İlham Əliyevə yürütdüyü siyasətə, onun haqq ədalətinə, Rəcəb Tayyib Erdoğanın Türkiyədə olan idarəsinə, dövlət idarəsinə haqq ədalətinə, qısa sözlə, ulu Türkiyə qanununa inanıram mən. Yəni bundan sonra mən nə deyə bilərəm? Bu adam yəni inanır ki, sonunda yəni buna azadlıq verəcəklər və bu yanlışlıqla tutulub və mənim necə deyərlər? Onun tutulmasını baş səbəbkarlarını mən qınayıram, bu adam onu qınamır. Mən daha əlimdən nə gələ bilər? Demək ki, bu insanla bizim yəni mübarizə ilə, həyat tərzimiz ilə, apardığımız mübarizə ilə, həyata baxışımız tərs mütənasibdir. Olsa da belə Orxan. Amma yenə biz azadlıq istəyirik. Biz ədalət tərəfindəyik. Olsa da belə əcəb vadan tutulmağa. Bəli, olsa amma biz dəqiq bilmirik yani, Şakir. Bir tərəfdən axı biz dəqiq də bilmirik. Əgər Mübariz Mənsumov özü məktub yazdırırsa vəkili tərəfindən ki, İlham Əliyevin, Erdoğanın bu dövlətlərin ədalətinə inanıram. Demək bunu ədalətli tutublar da. Demək bunun bir nə isə cinayət işi var da. Əgər bu özü zakazına tutulmuyorsa, yani kiminse gösterişiyle tutulmuyorsa ve devlet başçılarının bu apardıkları siyaseti, devletlerde olan hukuki sistemi bunlar beğenirlerse Mübariz Mənsumov. Bu böyle çıkır ki Mübariz Mənsumov'u adaletli tutuplar. Hukuki cihetten bunu doğru tutuplar. Bir cinayeti var. Özü özüne yani onda be kim tutup bunu necə tutuplar ki bu hem adaleti doğru sayır Türkiye'deki adaletli devlet sayır devleti. Azerbaycan'daki devleti de adaletli devlet sayır. Bəs onda bunu hansı adaletsiz insanlar tutuplar onu da açıklasın daha. Ve Rövnək Abdullayev'in Erdoğan'ın gösterişi olmadan ya Erdoğan'a bakmadan İlhama baxmadan, Mehriban'a baxmadan kimisə tutturmağa hər hansı bir hüquqi səviyyəsi var mı? Hüquqi bunun bir göstəriş verə bilər mi? Yox, canım. Yəni, mübariz mənsubu tutulması, yəni orada 2003-cü ildən, Səfərəmdə 2004-də, 2005-də birbaşa Türkiyədə yaşamağa qərar verdi. 2003-dən bunun Rövnək Abdullayev, mən onu Neftçidə oynuyordum. Xəzər Rəngkaranın başında duranda bu adamın Xəzər Rəngkaran klubun başında duranda, yəni Xəzər Rəngkaran yəni qısa sözünə Azərbaycanın ən imkanlı, maddi durumu ən yaxşı bir klub vəziyyətinə gətirmiş və bunu da Rövnək Abdullayev və digər bunun içində olan klanlar qəbul eləmədiyinə görə başladı bu adamı, o vaxtdan bunun Rövnək Abdullayevlə problemlər var. Rövnək Abdullayev, Tahir Süleymanov kimi Neftçinin başında duranları, yəni bu problem, yəni o indi belə də yaptı, yəni biz bilirik ki, siyasi, yəni bunun tutulması siyasidir və onun öz işi ilə bağlı. Mən inanmam burada hansısa bir başda. Rövnək Abdullayev, Mübariz Mənsumov kimi, bu Rövnək deyilən bu dongili İlham Əliyevin tulası, Mübariz Mənsumov kimi azad biznesmen deyil. Yani bu adam sərbəst biznesmen deyil, bu dövlət məmurudur. Dövlətin Sokar şirkəti var. Sokar dövlət şirkətidir. Azərbaycan neft şirkəti, Ardaniş
Ardanış. Başa düşürsən, bu Rövnək öz-özünə mübariz mənsim ol məhkəmiyə verib, bu dövlət səviyyəsində olubsa və bugün dövlət səviyyəsində olan bütün göstərişlərə İlham Əliyev imza atmayınca sözlə də olsa baş verməz. Erdoğan bilməmiş bu iş baş verməz. Ya orta biz Türkiye'den, Azerbaycan'dan danışırıq da, yani açık deyim, ben düşüncem, burada siyasetten yani söhbət gedə bilmez. Bunlar her şey özellerinde, ne istiyorlar, eləyirlər. Yani kısaca ortanın onu deyim ki, bu mövzuyla bağlı. Yani biz elimizden gelenle elədiyimizi, yani dəstəyimizi vermişik, veririk de. Yani kalan şeyler Mübariz Məsumov Bey, advokatların elinde ve güvendiği İlham Əliyevdən. Güvendiği İlham Əliyevdən Tayyip Erdoğan kardeşinin elinde. Yani bizim, yani biz onların ulu qanunlarına, ulu ədalətlərinə, məhkəmə sisteminə inanmırıq. Yəni inananlar da, nə deyək, Allahdan saldır. Həyən düşüncəsi ayrı ola bilər. Minlərlə deyirlər ki, Mübariz Mənsumov minlərlə tələbə oxudu Türkiyədə və dünyanın hər yerində. Minlərlə. Qardaş, 2000 oxudu. Bu 2000-in 10% 200 nəfər eləyir. Bunun 50% 1000 nəfər eləyir. Başa düşürsən. Bu 1000 nəfər çıxıb bir yerdə niyə Erdoğanın iqamətgahının qabı? Axı bunlar tələbədir. Niyə çıxıb demədilər ki, biz Mübariz Mənsimovun ədalətli məhkəməsini istəyirik. Erdoğan administrasiyası buna açıqlama versin. Niyə? Mübariz Mənsimovun milyardları var. Mübariz Mənsumovun milyardlarından 100 bin xərcləsələr Brüsseldə Ali Məhkəmənin, Avropa Məhkəməsinin qabağında 10 bin adam yığmaq olar. 100 min avro. 10 bin adam yığmaq olar, ora bir həftədə oradan çıxmazdır. Və Mübariz Mənsumovun milyardları yetərincədir ki, dünyanın ən bahalı vəkilini tutsun. Ya Orxan, bir şey deyim de, yani niyə də pul hesabına yığılsın? Yani ya biz de ne gördük? Kardeş, bu xeyriyyatçı değildi. Yok ya, ben bunu niye bununla esasla? Mübariz Mənsumov serbest biznesmen idi, azad biznesmen idi. Siyasete karışmırdı. Bizim kimi siyasetine meşgul olan mübariz insanları desteklemirdi. Hiç vaxta desteklemiyor. Ben şahsen Orduhan'ın hiçbir mübarizesini ne mental, ne moral, ne finansal, ne hiç ne desteklemiyor. Bana hiç ne de lazım değil. Əgər bu xeyriyyəçilik edirdisə, mən ona görə deyirəm ki, bu adam biznesmendirsə, həmin o pulun hesabına yenə o özünün azadlığını ala bilər. Demək, burada başqa söhbətlər var. Biz də gəlirik həmin söhbətlərə, deyirik ki, İlhamın barmağı var, Erdoğanın barmağı var. Çıxır vəkilləri vasitəsilə, deyir ki, İlhama, Erdoğana dəyməyin. Onda biz neyini yə bilərik? Mən demək istəyirəm, başa düşdüm ortadan sən ki, mən demək istəyirəm odur ki, bax, bir şey deyil də, bu da. Siyaset deyir ki, Azərbaycan xalqı, Azərbaycan vətəndaşı yani yaxasını tutsun ki, mən siyasətə qarışmam. Necə ki, o pis vəziyyətdə olanda, yani bunu mən başa düşürəm, normal haldır. Yani heç kimin də onu yargılamağa, qınamağa haqqı yoxdur. Kimisə durumu, maddi durumu, mənəvi maddi durumu pis olan adamlar, vaxtilə Mübariz Mənsumov bəydən kömək istədiyi kimi, indi də onun haqqını tələb etməkdir. Yani mən əminəm ki, 50 min, 30 min, 40 min adama, minimum 15 min adam bu adam kömək edib indiyə qədər. Başa düşdü. O adamlar yine bu da siyaset deyil. Yani insana insan ya söhbət burada sadəcə Mübariz Mənsumovdan getmir orada. Ümumi gedir. Bu da siyaset deyil. Sən sivri qayda deyəsən ki bu adamın 2010-2014'de məhkəməsi olmuşu Fətullah Gürən prosesi ilə bağlı. Və Türkiyə məhkəməsi qarşısında yani bunun bu problemi qərarı bu oldu ki bu adamın FETÖ ilə heç bir əlaqəsi yoxdur. Və bu qanunla dokumenti əlində tutacaq Azərbaycan vətəndaşı, yəni Türk vətəndaşı, Türkiyə neçə dənə tanınmış şəxsə Mübariz Mənsubovun arxasındadır. Gedib deyə bilərlər, sivil qayda haqqını istəyə bilərlər. Yəni bu da yenidir, siyasət deyil ki, İlhamın siyasəti bəyənməmək deyil ki, ortadan çıxmayaları ortalığa. Yəni haçana kimi bir-birimizi belə tək qoyacaq. Tamam, Mübariz Mənsumov söhbətində hardasa gedir çıxır da İlhama, Erdoğana. Çünki Mübariz Mənsumov Erdoğanın da oğlu ilə gəmiçilik şirkəti işlədir. Rövnəq ilə də neft işlərində olublar. Haradasa ikisi də gedir toxunur İlhama da, Erdoğana da. Biz Avropada miting edirik erməni səfirliyinin qabağında. Bəli. 10 nəfərlə.
Rahat Yani gelme oldu kanka. bu hiç ümumiyetle bunu Ermeniye karşı ediriyor. Buna bile mehel koyan yoktu. Yani benim burada çatdırmak istediğim vatandaşlara da ki, yani bu da siyaset değil, siyaset değil ki, ben ilhamdan korkuram. Başka, yani ben çatdırmak istediğim onu ki, sen bu adamın, sen bunun hiç var, ilhama da karşı olur. Bu adam diyor ki, benim Azerbaycan Cumhuriyeti tarihinde, Azerbaycan'ın var olduğu müddetse, Mehmet Emin Rəsulzadə, Əbülfət Elçivə ve Heydər Əliyev ulu önderdi. Bunu diyen adam, bu adam yani siyasete karışmıyor. Yani o biznesmen, ben onun başına düşüyorum. Her biznesmen o demek değil ki siyasete karşı. Orta, yani ben bu ona da, göre bu, de problemi var. Sen bir sen hakkınla şeytanı bir yere koyabilmezsen azizim. Onu koydukta insanlar da götürüp analiz edilir. Sen Heydar'la Əbülfət Elçibəyi ve Mehmet Emin Rəsulzadə'nin Əbülfət Elçibəyi yine Allah rahmet eylesin koyarım kenara. Sen Mehmet Emin Rəsulzadə ile Heydar Əliyevi bir kazana koyursan kardeşim onda seni sen apridilis Ruslar demişken bu siyasetçi laf ile bu siyaset oynadı. Başa düşeceğim orada ama bir şey de var ki bize bu doğrudur ama bana göre sana göre doğru olan tarih, doğru olan hakikate bu adam için doğru değilse ben onu hadi koyayım oturum başa düşmeyeceğim. 27 yıldır doğru olmayanı yanlışı bir yaşayır ama görürsen yine de hepsine alım var. Pille pille. Neyse, o mektebe gelen uşağı yazı yazmağı örgeden kimi adımlayacak biz Azerbaycan'ın bu rejimi devirmek uğrunda bu muhalifet düşercesinde olan insanlar. Yani demek istediğim olsun ki ben senden %100 razıyım ama burada ben demek istediğim olsun ki burada da birlik yok. Ben birliğe getirdim. Hemreyliğe getirdim söhbəti. Ve hanı da bir 10 bin, 15 bin Parmali şirketinde çörek veren işçiler ve diğerleri. Ben bunu deyirim. Bunlara Parmali şirketler tarafından icazı verilmirsə çıksın. Bunun hakkını istesiniz. O başka mesele. Ama ben demek istediğim o ki orada işleyen insanlar, Mivaz Məzmov'un yaxşılığını gören insanlar çıxıb onun hakkını istemelidir. Ben demek istediğim odur sadece. İstemeyecekler. Çünkü o insanların hamısı Mübariz Məzmov'un yanına menafi için gelipler. Həmin o tələbələrin də 99% mənafiyi üçün gəlib. Bugün İlham Əliyevə yaltaqlanmaq kimi bir şeydir. İlham Əliyevə yaltaqlananlar niyə yaltaqlanırlar? Mani-mani üçün, vəzifə üçün, nə bilim, oxumaq üçün, pul qazanmaq üçün, maaş üçün, nə üçün? Mübariz Məsumova da heylə yaxınlaşıblar o insanlar. Pul almaq bir üçün. Şey deyim, Dortxan, Ramin Qulyev adına bir qardaş yazdı. Siz eləyin, de onu. Qardaşım, bir şey deyim ki, eləmişik, mən... Tabi. Mənim etdiyim kimi o istəmir axı Mübariz Məsumov. Mənim etdiyimi qəbul etmək ki, çıxıb məktub yazıb. Qardaşım, çıxıb məktub yazıb ki, İlham Əliyevə qarşı olan adamlar, Erdoğana qarşı olan adamlar məni dəstəkləməsin. Çıxıb deməzlər ki, adama sən kimsən ara, mənim üçün mübarizə aparırsan. Çıxdı dedi de qardaşım, birinci biz çıxıb o miting eləmişik Mübariz Məsumov için. İki hafta sonra vəkilləri yazdı ki, İlham Əliyevin dəyəri olmayan bir insandır, onun yerini heç kim tuta bilməz, Erdoğan'ın siyasetini bəyənirəm. Biz de bununla məsələni qurtardıq. Ve ben sana deyirəm, Mübariz Məsumov benim apardığım mübarizəni dəstəkləməyən bir insandır. Mənə deməz ki, sən kimsən ümumiyyətlə məni müdafiə edirsən? Bir sən o Ramin qardaşa bəyə onu demək istəyirəm ki, bir insan üçün, mən özüm üçün deyirəm, mənim 27 yaşıma Orxan adından deyirəm bunu, yəni Orxan düz başa düşdü, mən bilirəm ki, bunu demək ixtiyar var Orxan adından. Orxan adından deyirəm, öz adından deyirəm ki, bizim üçün ilk öncə vətəndə. Bəli. Mən əgər Erməni səfirliyinin qabağına 15-20 nəfərdən artıq adam yığa bilmirəmsə, mən inanmıram ki, mən burada mübariz, inanmıram. Mən şəxsən onu deyirəm ki, mən inanmıram ki, mübariz mənsib olun, mən burada azadlıq aksiyası eləsəm, orada maksimum yenə 5-6 nəfər. Biz yenə edirik də şakirdir, mənəm, yaşardı, hər şey üçün edirik. Elə ortalıqda olan biz idi, və dediğin kimi mübariz mənsib olun, pesatı bırak, həbsə salındığın sabahsı günün 3 nəfər Amsterdamın dam meydanında idi. Eşitliyin Ramin qardaş. Yani belədir, vəziyyət belədir. Mənim də deməyim, bak, orta, indi bu qədər danışır, danışmağımın da səbəbi var ki, bak, birlik yoxdur, həmrəlik yoxdur. Bunu sən elə, bunu mən elə, bunu sən elə, bunu mən elə olmamalıdır. Yenə deyim, Qarabağın adına, vətənin adı, Azərbaycanın dövlətçiliyini, dövləti yatan bunu ərazisinin bütövlüyüdür. Azərbaycan ərazisinin bütövlüyü uğrunda ortaya gəlməyən mən adamı, mənim ürəyim də gəlmir ki, açıq da deyəmə, belə mən səmimi deyirəm. Mən nətər deyə bilərəm ki, gəl gedək misal Orxana azadlıq tələb edək. Bir adam ki, Orxana necə, Şakirə necə hörmət qoya bilər ki, torpağına hörmət qoymur. Mən o adamın səmimiliyinə inanmaram, onunla bir yerdə durmaqda mənə səmimi gəlməz.
Bak vəziyyət budur. Bir adam ki, yine ortadan deyir ki, mən deyən haqda gedəm erməni soyqırımını tanıtmağa, onu eləməyə, bunu eləməyə, Azərbaycanı necə demək deməsinlər ki, bunlar elə yaxşı olub, bunlar elə haqqı olmalı dövlətdir. Bunlar soyqırım, mən dövlət, bunlar Avropaya tanıtmağa, başqa ölkələ tanıtmağa gedirəm. Burada 10-15 nəfər gəlmir ki, mən Şakiri bəyənmirəm, mən Orxanı bəyənmirəm, mən Yaşarı bəyənmirəm, mən Əlini, Məbəlini bəyənmirəm deyən adamla. Hara qədər gedəcəyik biz? Və bundan Orxanlar da çoxalacaq, Şakirlər də çoxalacaq, mübarizlər də çoxalacaq. Nəyimizi bəyənmirlər? Pul istəmişik kimdənsə, kiminsə ailəsinə sataşmışıq, qızına sataşmışıq, həyat yoldaşına sataşmışıq, hər hansı bir vətəndaşı heç nə olmadan təhqir etmişik, ya ona pis baxmışıq. Kimdən nə istəmişik ki bugünə qədər? Canımız var, qoymuşuq ortalığımıza, malımızı, dövlətimizi qoymuşuq ortalığa, vətənimiz üçün nə isə etmək istəyirik. Bizi niyə bəyənməsinlər, hə? Niyə bəyənməsinlər? Nə olub ki, biz mübarizə apardığımızdan nə isə bir ummuşuq bir şey, vəzifə ummuşuq, pul ummuşuq. Nə inəmişik ki, bizi bəyənmirlər? Şakir bunlar. Desinlər, qarınlarının dərdin desinlər. Qarındakı qurt, qurt nədir? Bak Orkan, razıyam. Kiminlə problem vardır, bəyənmədiyini desinlər. Amma mən deyim, bəyən niyə bilərlər? Yəni, hamının düşüncəsi indir. Amma səbəbin də nədir? Mən İlhamı pislədiyimə görə, sən deyə bilərsən ki, İlhamı pisləyirsən. Deyirsən ki, İlhamı Avropada biabır etsin. Biabır eləməliyəm mən. Necə ki, onda Azərbaycanın erməni səfirliyin qabağında biabır olur. Bəli. Necə ki, Azərbaycan əskəri gedir, çastlarda, hərbi hissələrdə biabır olur. Kartoşka suyundan bu sırp içir. Amma Heydər Əliyev gəlendi, İlham Əliyev gəlendi, Mehriban Əliyev gəlendi, qabağına banan qoyar, soyuq qızartmaq qoyar. Harada olub bu? Bak, biabırçılar var, buna görə mən pisləməliyəm. Azərbaycanda vətəndaş 190 manatdan yana düşüb küçələrə. Qadın evindəki uşağını dolandıra bilmir. Gedir kafelərdə işləmək, onun adına qoyur ki, əxlaqsızdır. 70 yaşında arvad var, buna pensiya düşmür. Gedir küçəni süpürürsə, ortadan keçirə xəbər verir. Deyirsiniz ki, bunun oğlu peysərdir. Sizdə mənim baxışı oğraşdı, nəyə məlidir? Bak, buna görə bəyənmirəm. Ay, oğlan, keç onun oğlu yoxdur. Bir qarın çörəyə möhtaçdır bəlkə o qadın. Sənin övladın niyə gəlsin Türkiyədə təhsil alsın? Deyə bilər, Türkiyə təhsil sistemi güclüdür. Niyə çox o? Yəni, Amerika, Oxford, İngiltərə universitetləri, Romanın, Fransanın universitetləri, Azərbaycan. Niyə yaxşı olmalıdır? O 9 iqlim qurşağı Azərbaycanda var. Yeraltı yerüstü sərbətləri ilə də, yəni bura yox, bura qədər bəsdir. Niyə yoxdur? Demək, bu adamlar sərişləsizdir. Dövlətin başına durmağa haqları yoxdur. Və buna görə biz bunu bəyənmirik. Yəni, bəyənmirik, 95% adam bunu bəyənmir. Millət bunu bəyənmir. Və deyədilər ki, dünya bu adamlar. Mən sual verim də, dünyanın heç bir, bəlkə 3-4 ölkəsində görsənib ki, kimsə hər hansı bir saxta prezidenti, özdəki legitim prezident yox. Saxta prezident öz zövcəsinin, öz xanımın vitse prezident təyin edir. Bunu İlham Əliyev edib. Bunu edibsə, demək bu adam düşməndir də. Bak, təzə söhbət çıxıb Orxan ki, bəs İranla Ermənistan arasında Cəbrayildə, Xudafərin körpüsünün salınmasında və digər sanayi yönümlü tikillərin tikilməsinə, körpülərin salınmasına Azərbaycan tərəfinin razılığı ilə pulu, həm bunlar pul. Bu iş, bəli, də, Azərbaycan tərəfinin razılığı, maliyyə dəstəyi ilə bu salınlar. İndi çıxar Azərbaycan xalqına hesabat verir. Nefti yedin hesabat vermədi, qazı verdin elmələrə hesabat vermədi. Mənim Azərbaycan anası, bacısı, Qazaxda, Daşkəsəndə, Gədəbəydə, Ucarda, nə bilmə, dağın başında peyinlə qazı yandı, şey, sobanı yandı. Heç qaz işlətmir, ha, sobadan. Sonra da o Allah uzaq eləsin, o sobanın qazı ilə rəhmətə gedir o ailə. Amma sən kilsələrə şey verirsən. Müştə qaz verir. Bunun hesabatını vermədin. Hə? Müştə qaz verir. Müştə qaz, bunun hesabatını vermədin, da bunun da hesabatını vermədin isə, yəni buna da biz ümumi, tək-tək danışmaqla toplu şəkildə. Necə ki, Yara festivalına toplu şəkildə gedirdi, Azərbaycanla Türkiyə milli komandası oynayırdı, toplu şəkildə gedirdi, Eurovision açılışda toplu şəkildə gedirdi, buna da toplu şəkildə getməli. Və bu qınaqlar olmadığı sürətdə, Qarabağda olmayacaq və erməni səfirliyin qabağında 15 nəfərdən artıq adam olmayacaq. Həqiqət bax budur və İlham Əliyevin hakimiyyətdə qalmasının səbəbinə, ən başlıca bir səbəbindən biri Azərbaycan xalqının özündə də günah var. Də yox, ən böyük günah elə özümüzdədir də. Biz bir açıq şakir, sübut eləmişik ki, İlham Əliyev vicdansızdır.
Bu adamda dövlət sevgisi, xalq sevgisi, vətən sevgisi, vətəndaş sevgisi yoxdur. Bu adam belə bir tərbiyə alıb. Və sən bundan, bunda olmayan şeyləri tələb edə bilmirsənsə, etmirsənsə, demək bu adam bunu özü öz könüllü şəkildə verməyəcək. Sən bunu qılxıb xırtdəyindən yapışıb etməlisin. Bunu da Azərbaycan xalqı etmir. Ay vermirlər, vermirlər deyir. Ya bu adamda yoxdur da bu verməyəcək bunu. Sən bunun boğazından yapışmayacaq, verməyəcək bunu. Onu da deyim ki, Orxan, razıya. Ölkənin başında duranlar qanitsən. İndi onu da deyək. Bir şey də deyim ki, hara gətirəsən söhbəti. Bəli, idarəçiliklər yoxdur. Xunta rejiminə ölkəni idarə edirlər. Güclə güc strukturların hesabını ölkəni idarə edirlər. Niyə edirlər? Çünki 10 milyonun, 1 milyonu demirəm, 200 min, 300 min ortalıqda deyil ona görə. Hakimiyyət xalqdan çox deyil, xalq hakimiyyətdən çoxdur. Və bizə tutduğumuz müddətdə bunlar heç nə eləməyəcəklər. Bunlar heç nə addım atmayacaq, əksinə deyəcəklər ki, bu millət bizdən necə deyirlər ki, düşmən qarşı tərəfin zəifliyindən, düşmən biri, yəni qarşındakı rəqibi sənin zəif tərəfindən qidalanır. Əgər sən öz zəifliyini qarşı tərəfə göstərmirsən, 27 ildir artıq budur. Ki, yəni hakimiyyətdə qorxduğumuzu, qorxmalı hakimiyyət, amma yəni sayımız az olduğu üçün qorxmalı. Çox olsa qorxmaq lazım deyil. Və ortaya da gəlmirsə, bunlar ömür boyu, ömür boyu bu bildiklərini eləmək istəyəcəklər və edirlər də. Yəni, bu o tərəfə, hərəm klanların dəyişməsinə gedəcək Mehman Əliyeva və Leyla Əliyeva gedə bilər, Arzuya da gedə bilər, Heydərə də gedə bilər. Yəni, bu olmamalıdır. Yəni, bu qədər də yenə deyim, cılıq olmalı deyil. Yəni, boyun əyməli deyil. Yəni, bu, yəni qurban verməli deyil. Bəli, bəli, bəli. Ya biz yani bunlar, onsuz da deyirik de Şakir, biz bazı dostlar deyir ki, insanları boykota çağır. Ya insanlar, hamısı biz illərdir deyirik ki, dövləti bugünə salanlar kimlərdilər? İnsanları bunu hələ də biz axıra qədər anlada bilməmişik. İzah edə bilməmişik ki, nədən səbəbkar kimdir, nədən irəli gəlir bunun hamısı. Orkan bilirlər ya, Orkan bir şey deyim ki, sən də Azərbaycanda doğulmuşsan, böyümüşsən, oradan gəlmişsən, mən də Azərbaycanda doğulub böyüyən və indi orada o proseslər içində yaşayan adamlar da var, müxalifətçilər var, sıravi insanlar var, hamı hər şeyə yaxşı verir. Sadəcə yenə deyim ki, ortalığa gəlmək problemi var. Yəni o tək bizim də, yəni tək bizim düşündə problemi deyil. Müxalifət düşərcədə olsun, digər bu Azərbaycanın demokratiya uğrunda, demokratik dəyərlər uğrunda mübarizə aparan hər bir kəs mən əminəm ki, düşündüyü bir şey ki, bu insanlar niyə ortalığa gəlmir? Yəni, bu gəlmədikdə ortalığa bir şey deyim də mən. Sən müxalifətdə, yəni orada-burada yəni günah axtara bilmərsən. Misal üçün deyirəm, misal deyirəm. Sən müxalifəti günah axtara bilmərsən, yəni ortalığında Şakirdə günah tapa bilmərsən. Əgər bəyənmirsən, özün çıx meydana, bəli. Yox da deyək ki, deyirlər ki, müxalifət yoxdur. Ya qardaş, olmayan şey haqqında nə danışırsan? Yoxdur da qoyduq qırağa. Müxalifət demir ki, yoxdur. İnsanların çoxu deyir, müxalifət yox. Yoxdur, qardaş, çıx ortalığa da. Özündən başla. Hər kəs özündən başlasın. Bəs biz bunu milyon dəfə demişik, hamının qapısı döyüləcək, hər kəs özündən başlasın. Hamısı da deyir, müxalifət yoxdur. Yoxdur. Yox olmayan şey haqqında sən necə danışa bilərsən? Nə danışırsan olmayan şey haqqında? Qoy kənara, olmadı. Qoy ignora, kim yoxdur bilmirsənsə. Qoy hamısın kənara, özün çıx ortalığa. Çıx meydana. Yoxdur da yoxdur. Deyirsən yoxdur, qardaş, qəbul elədik, yoxdur. Bax, mən varam, mən meydandayam, mən ortalıqdayam. Çıx meydana, çıx kameranı qoy qabağa, başda danışmağa. Ta gündə bir nağıl yox, Mübarizə metodu seç, qarşına məqsəd qoy, o məqsədə doğru get. Və ortadan izləyicinin bir yazıb ki, qardaşlar ailələrindən qorxurlar, düz edirlər, haqlarıdır. İraq o insanlardan, heyvan deyil, insan, bizdə o hisslər var və necə deyim, özümüzə vacib bildiyimiz insanlar da başa düşürüyor. Amma bir şey var ki, yenə deyir, tək olmalı deyil bu. 30 min Mehman Hüseynovun azadlığı o miting oldu yanvar ayında. Yanvarın 22-ci səfər əvvəlində. 30 mini görən adam 30 mində gələrdi. Demək ya, danışırlar özləri üçün nə gəldi. 15 gün ortalıqdan çıxmazdı o vətəndaş. Mənim demək ki, yəni, əlbəttə bir nəfərlə getsən, deyək, adi misal. Məktəb dəstəklərində əlifbada keçir, 3 dənə budaq qoyulur, 1 dənə budaq qoyulur, 2 dənə budaq budağı sındırmaq olur, 10 dənə sındırmaq olur. Eyni şeydir bu, eyni düz məntiqdir. Əlbəttə isə 10 min olsa heç eləyə bilməzsən. Ölkəmizin nə qədər ordusu var. İçində yaxşılar da var, amma pisləri də olur. Çünki pisli laf başda oturan odur. O da öz, o
Hamının da yenə də istəmək də olmaz. Polisin də içində yaxşısı var, məmurun da içində yaxşısı var, amma onu da hakimə anası ilə, bacısı ilə sınayır, ailəsi ilə sınayır. Və o da danışanlar var, deyənlər var ki, biz Azərbaycan xalqın gözlüyü ayağa qalxırsa. O da 10-15 mindən olan şey deyil. 30 min olmalıdır, 30 min misal deyilər. Bir gün oturmalıdır meydanda. Gecə ilə 20 min üstünə gəlməlidir. Rayonlardan bıraxmadan rayonda oturmalısın. Sən necə o döyüş şeydə stratejiyasıdır. Ayırmalısan. Yəni mən 15 min gəl baxıb internetdə sim çıxıb tutmaqdan əlbəttə ki olmaz bu şey. Birəsi var da analarımız, bacılarımız azadlıq tələb edir. Deyir mən uşağımı kişi çıxıb deyir ki, "Aşı mən deyir neyinim uşağıma yemək yedizdirə bilmirəm." Ona hamı baxırdı, yəni videodan da, yəni kömək eləyin deməklə deyil, başa düşürsən. Heç sizə demirəm vurun gedirdi. Portret üzünə qarşı 50 sər. Haqqı lan, sivil qayıb, mən səni deməm ki, vur öldür kimisə. Kimisə qabağına çıxanda, yəni göp haqqına, ədalətlə sənə yaşatdıqlarını deyirsən ki, 50 sər. 10 nəfər olub, əgər sən polisin qabağına təkbətək dursan, onun əlində sopası var, qazı var ya da başqa şey var, tapancası var. Hər şeydə səndən üstün, amma bir birə yox, sən onun arxasında getməz, ona dəstək verməz. Hər şeydə bu belədir. Həmrəyik deyən, çox adam deyək, sən özün həmrəyik, mənim öz yanımda kim var ki, mən həmrəy olum? Orxanla mənəm, mən Orxan yine canlıda da həmrəyəm, günar saat 3-də də həmrəyəm, necə deyim? Şəhərə çıxıb bir çay içənə, kofi içənə, görsənə, həmrəyəm də mən Orxan, Orxanda mənimlə. Paçanakdə ikimiz bir yerdə həmrəy olacaq. Həmrəy olanda Qarabağın qabağında yenə deyirəm, Ermənistan səfirliyin qabağında həmrəy olmayanla mən yətər həmrəyi tələb edeyim. Əgər bu adam mənə intriqası varsa, mən Orxan, Şakir, o Orxan deyir ki, əgər bilsək Ermənistan səfirliyin qabağında dövlətin, diasporanın adamları, yapın adamları eləsə, mən yenə gedərəm ora. Düz demirəm Orxan, deyirəm, düz demirəm. Niyə? Çünki vətən adı var. Ancaq bizə tuzaq dururlar. Ancaq şərəfsizcəsinə, namussuzcəsinə bizə oyun dururlar. Mən deyirəm ki, saat 3-də miting olacaq, ya ondan bir gün qabağa salırlar, ya ondan bir gün sonraya salırlar, ya 3 saat... Ya da bazar günü. Yox, ya da ki 3 gün qabaq, 3 saat qabaq gəlir, 5-6 nəfər səfirliyin qabağından video çəkir, qaçır gedir bunu paylaşır ki, Orduxan yoxudur. Şərəfsiz bir namus, qeyriyyətsiz, erməninin qarnından çıxan. Mənə görə sən, məni vurmaq üçün miting eləyirsən, şərəfsiz, mən erməniyə qarşı etmirəm, ne mitingi? Sənə qarşı etmirəm. Bax, budur bunlar. İndi deyəcəklər ki, oturmuşsunuz Avropada, elə bilirsiniz, çıxın da özünüz. Bəs biz çıxırıq da bizim yanımızda çıxan yoxdur. Biz meydandayıq da səhərdən axşama qədər. Avropada da elə bilirsiniz ki, 700 min, 800 min Azərbaycanlı var. Hani meydanda görmürəm iş kimi. Bəli. Oturmalı dediyin kimi oturmuşuq, bəli. Ortadan 700 min Azərbaycanlı oturuq. Keçən il bu vaxtlar biz mitinglər eləyirdik. İndi qoy bu pandemiya şey reqlamenti qutarsın. Yenə avqustda çıxacağıq yenə. Rayonlarımızın get-a-get günlərində. Erməni səfirliyinin qabağına çıxacağım. Gəlin görüm. Hollandiyada 12 min Azərbaycanlı yaşayır. Belçikada 10 min Azərbaycanlı yaşayır. Almaniyada da 200 min. Deyirlər ki, nə olsun? Əbət, necə olmalıdır? Bəs? Azərbaycanda çıxıb diktatoriya bir şey demə. Övladlarımızı aparsın Qarabağ adıyla öldürsün bir şey demə. Avropada haqsızlığa qarşı bir şey demə. Bə, nə istəyirsiniz ki? Yatın, yeməyimi verin, qoyum ağzıma. Yatın, durun, kef eləyin. Dəymə mənə də yedirt məni. Elə şey var dünyada. Əziyyət çəkməsin, sən nə qazana bilərsən? Dövlət dəldən gedəcək. Orduxanı da tutacaqlar, Mübariz Mənsumovu da tutacaqlar, Tofiq Yavuqlu'nu da tutacaqlar, hamını tutacaqlar. Dəstək olmayan mehman anası, Allah rəhmətə gedəndə dəstək olmayan mehman tutulması, milyon şeyin promoter videonu izlənməsinə milyon, 800 min, 900 min adam var. Hamı da pilot deyirdi. Dəstəkləyirəm də, like verirdi. Bizə necədir? Bir atımlıq barıtımız olmasın. Mən Avropada, Orxan Avropadadır. Tofiq Yaqublu bəy Qarabağ qazisidir. Bunların Qarabağ qazisində bir hörmət yoxdur. Əfqan Muxtarı bəy Almanya necə yola saldılar, hamımı gördü. Misli görülməmiş bir şey ki, ölkədə Prama həbsxanadan Avropaya mərkəzi şəhərlərindən birinə, Berlinə sürgün elədilər. Ya buralarda yani niye derim ortam yani danışırım söhbətdən uzağa yani elə danışmaq qalır vallahi bir 2 nəfərə danışmaq 3 nəfərə 4 10 nəfərə 15 nəfərə danışmaq qalır və hamı da hər şeyi gözəl bilir və mən yenə deyirəm mənə də çatma.
Mənə də çatmır ki, istək nədir, arzu nədir? Nə istəyir? Bu cəmaatın qarnının dərdi nədir? Bir nə istəyirsən? Avropadakı... Azərbaycan xalqı nə istəyirsən? Nədir Avropadakına dərdi? Söz denə, Avropadakına söz denə, Azərbaycandakına söz denə, Amerikadakına söz denə, Afqanistandakına söz denə, Zambiyadakına söz denə. Demək lazım deyil. Orxan dediyi kimi şey lazım. Ortaya çıxmaq lazımdır. Əməl etmək lazımdır. Ver yeyim üstümü ört yatım var. Bu harda görülür? Heç bir dövlətdə, heç bir ölkədə yoxdur ya bu təfəkkür hardandır? Ya qardaş, əlini taşın altına qoymalısan. Orxan, burada da elə deyirlər. Vallah əslinə qalanda bizim millət elə də deyir. Vallah billah elə özü məndən də yaxşı bir fərq. Şeydə Cərdə Cənubi Afrika Respublikasında Azərbaycanlı oğlan var ki, indi deyəcəm çox adam güləcək. Vallah doğru söhbət. Cənubi Afrikada da deyir. Peraşki, qutab, kafa açıb belə, yəni soyuqda fast foodlarla. Azərbaycan yeməklərini orada satır, orada milyonlar qazanır. Azərbaycan milləti yeyir, işləyən, işləməyə gətir. Elədir. Əziyyət çəkən millət bu söhbətdə niyə belədir? Niyə necə deyim? Çəkincəndi başa düşmürəm mən. Hər yer Avropada gəlir. Vətən sevgisi yoxdur da demək insanların içində Şakir. İnsanların içində vətənə sevgi yoxdur da qırıblar. Bu şeylərin hamısını məhv ediblər də. Kim hara gəldi, başını götürür, qaçır, Azərbaycana nifrət eləyir sonra. Azərbaycanlı görmək istəmirəm. Çünki Facebookda açıq şəkildə yazırlar ki, Azərbaycanlılardan qaçıram. Budur da qardaş, heydarizmin yaratdığı Azərbaycandakı şəraitdir. Azərbaycanlılar bir-birinə nifrət edir. Ailələri ailələrə düşmən edib, qardaşları qardaşlara düşmən edib bu şərəfsiz rejim, bu namussuz rejim. Onunla razıyam. Çünki Heydər Əliyev ən, mənim həmişə deyirəm, yadımda qalan söz olur ki, bir milləti məhv eləmək istəyirsə, onun milli düşüncəsini məhv etmək lazım. Milli düşüncədə bu adamın vətənə bağlılığı da, vətənə sevgisi də. Yəni bu adam illər boyu bu işdən məşğul olur. Azərbaycan xalqının milli iradəsini qırmaqla, gözünü qorxutmaqla, dövlətə qarşı xof yaratmaqla məşğul olur. Başa düşürəm. Amma hara qədər bu, gələcək, indiki nəsillər, 99-dan, 2000-dən, 2001-dən gələnlər nəsillər, yəni üzüm bu tərəfə, bunlar heç olmasa susmasın, Orduxan. Yəni, yenə təməllimiz o, 93-də, 94-də mənim yaşıqlarım, 90-cı ildə Qarabağ, 88-də, 90-da Qarabağ müharibələri görənlər heç olmasa susmasın. Ailələri dəstək versin, Orduxan, atası, anası qabağına durmasın. Çünki atanın ananı övlada yaşatdığı, sabah onun övladı öz övladına yaşatacaq. Və bu pilləkən piramida gedəcək və bu olmasın. Atanın necə ki, indiki ata deyir, o tərbiyəni versin, indiki ata, indiki ana, öz övladı o tərbiyəni versin ki, necə demir ki, mən evimə sürək bulur, kartuşka, soğan, yumurta para bilməm, uşağımın qabağında gözü kölgəli olan. Və ana ona görə, ata ona görə elə tərbiyə verməlidir ki, övladına ki, vermirlər demirəm, amma düzgün, yəni səhv anlaşılmasın. Yəni elə olmalıdır ki, övlad da o tərbiyəni qorxaqlıq yox. Cəsarəti Azərbaycana xalq, Azərbaycan iki doğuluna, qızına xas olan necə tanqın qabağını ayağı yalan çıxar, Həcəri, Köroğlusu, Nigarı, Babəki olan xalq bunu eləməli deyil. Bir ailə diktaturasının qabağında durmalı deyil. Yəni, susqun qalmalı deyil. Çünki qurbanlar gedir və gedəcək. Bunlar üçün qırmızı xətt yoxdur. Çünki hər bir qırmızı xətti aşıblar. Kimisə evinə kamera qoymaq, ananı övladdan düşmən eləmək, övladı anadan ayırmaq. Yəni, bütün iyrənsizlərdə, işte mən bunu siyasi tərəfin qoydum, çünki bunların heç bir siyasəti yoxdur. Bu siyasət barədə danışmaq lazımdır, Orduxan. Nə deyim valla, Şakir, çox qaldıq bugün canlı yayında. Danışdıq, yəni həmişə 10-15 dəqiqə deyilir. İnsan danışır da, çünki problemlər o qədərdir ki, biz artıq istəyirik ki, biraz öncə bu problemlər, yəni bu hakimiyyət bu rədd olsun, geçsin, normal ölkəmizi quraq. Sabah məsəl üçün həmrəylik saatidir. Mən yenə çıxacam həmrəylik saatına, plakatı asacam, danışacam. İnsanlar da baxıb qulaq asacaq, deyəcəklər ki, hə, Orduxan, yaxşı danışırsan, amma qarnımız açdır. Hə, bir təfəkkür var. Ver yeyim, üstümü ört yatım. Ya, bununla da olmayacaq. İlham Əliyev sizi 190 manata möhtaç qoyacaq. Necə ki, qoyub. İndi yenə yeni qaydalar çıxacaq. Pandemiya ilə bağlı, koronavirusla bağlı yenə uzatdılar karantin zamanın. Ha, indi gəl. Aç qalacaqsın. Neyiniyyət yanında biz? Bu qədər. Elədir, bağlı. Öpürəm. Gələn dəfə çalışacağım. İndi Yaşarla danışım. Yaşarla yenə biz Rusça danışacağıq. Ha. Yaşar, haqqı halal elə. Yaşar, haqqı halal elə. Şakir çıxdı meydana.
Söyledik bu akşam. Tanıştık. Sağ olun. Geceniz xeyrə qalsın. Şakir, var olan gecəniz xeyrə qalsın. Möhkəm olan. Geceniz xeyrə. Sağ olun.